Xəbər verdiyimiz kimi, ötən gün Gəncə şəhərinin İmamzadə ziyarətgahında əməkdar artist Novruz Qartalla vida mərasimi baş tutub. Vida mərasimindən sonra əməkdar artist Gəncənin İmamzadə ziyarətgahındakı qəbirsanlıqda dəfn olunub. Yeni Sabahaza həmkarının vəfatı ilə bağlı danışan əməkdar artist Çingiz Əhmədov dəfin əyalətdə olduğu üçün bəzi sənət dostlarının vida mərasiminə qatıla bilmədiyini deyib. Mən xəstə olanda tez-tez yanına gedib ona baş çəkirdim, lakin dəfin Gəncədə olduğu üçün biz ora gedə bilmədik. Oğlu ilə danışmışıq, 3 və 7 mərasimi Bakıda olacaq. Bu məclisdə biz sənət dostları olaraq mütləq iştirak edəcəyik. Dövlət Musiqili Teatrının aktyoru həmkarını hər zaman yaxşı insan kimi xatırladığını bildirib. Novruz Qartal kimi insan, onun kimi aktyor yox idi. Mən çox təəssüf edirəm. Biz itirə-itirə gedirik. Sənət dostları olaraq bizim üçün həqiqətən çox çətindir. Mən bilirəm ki, bir də elə insan görməyəcəm. O həm də gözəl ailə başçısı, ev canlı insan idi. Təəssüf ki, evi yox idi. Bu da teatr rəhbərliyi tərəfindən oldu ki, o vaxtında çox şey ala bilmədi. O artıq bu yaşında xalq artisti fəxri adını, evini, təqaüdünü almalı idi. O bu yaşında belə əziyyət çəkməli deyildi. Ayağını ayağının üstünə qoymalı idi. Çünki onun bu sənətdə xidmətləri çox böyük idi. Allah ona rəhmət eləsin.